Vətən müharibəsi ilə yanaşı 1-ci Qarabağ müharibəsi iştirakçıları da daim dövlət qayğısı ilə əhatə olub. 1-ci Qarabağ müharibəsi əlillərinə bir dəfəlik ödəmələrin verilməsi növbəti xüsusi qayğının təzahürüdür. Bu, bir daha dövlət başçısının sağlamlığını vətənə fəda edənlərə münasibətini əks etdirir. 1-ci Qarabağ müharibəsi əlillərinə bir dəfəlik ödəmələrin verilməsi Prezident İlham Əliyevin növbəti humanist addımıdır. Ölkə başçısının şəhid ailələri və müharibə iştirakçılarına xüsusi diqqət və qayğısı daim özünü göstərir. 1-ci Qarabağ müharibəsi əlillərinə bir dəfəlik ödəmələrin verilməsi isə dövlətin 1 və ya 2-ci Qarabağ müharibəsində iştirak etməsindən asılı olmayaraq, müharibə iştirakçıları arasında heç bir fərq qoymadığının açıq sübutudur. Hərbi ekspertlər bildirir ki, bu addım vətən uğrunda canını vermiş, sağlamlığını itirmiş şəxslərə diqqət və qayğının bundan sonra da davam edəcəyini göstərdi. Bir çox proqramlarda şəhid ailələri və qazilərə böyük güzəştlər nəzərdə tutulub, bu belə də olmalıdır. Onların vətən qarşısında xidmətləri böyükdür və cənab prezident Azərbaycan dövləti də hər zaman onlara diqqət və qayğı göstərir. Cəmiyyətdə hər bir kəs də bundan nümunə götürməlidir. Bu sistemli haldır və Azərbaycan dövləti sosial yönümlü dövlətdir. Birinci növbədə də onun azadlığı, müstəqilliyi uğrunda canını vermiş şəxslərə xüsusi diqqət və qayğı göstərir. Dövlət göstərir, sübut edir ki, mən vətəndaşlarımdan bir yerdəyim, vətəndaşlarıma dəstək göstərim. Kim ki, müharibənin ağrılarını yaşayıb, ağrını yaşayıb, bu elə asan məsələ deyil. Elə salamat qalmağın özü bir qəhrəmanlıqdır. Bu baxımdan dövlət başçısı, hakimiyyət orqanları unutmursa, bir daha təşəkkür edirik. 1-ci Qarabağ müharibəsi əlilləri də bu fərmanı ölkə başçısının qazilərə göstərdiyi diqqət və qayğısından irəli gəldiyini deyir. Bir dəfəlik ödəmələr onların maddi təminatına dəstək baxımından xeyli kömək olacaq. Özümüz elə bir məşğul ola bilmirik, yəni iş qabiliyyətimiz azalıb. Bütün qazilər, bu 1-ci Qarabağ müharibəsinin qaziləri bu anı gözləyirdik. Var olsun ordumuz, var olsun Ali Başkomandanımız. Müharibə 1-ci, 2-ci yoxdur, müharibə sönməmişdi. 91-də başlayıb. 2020-də qutarıb. Bir sözlə, müharibə əlillərinə göstərilən diqqət təkcə maddiyyatla ölçülmür. Əlillərin ən müasir protezlərlə təmin edilməsi, sağlamlıqlarının bərpası istiqamətində də xeyli addımlar atılır. Həmin şəxslərin övladlarının təhsil haqqısı dövlət tərəfindən qarşılanır. Bütün bunlar qazilərimizə olan ən yüksək səviyyədə hörmətin nəticəsidir. Əhməd Məmmədov, Seymur Səmədov, ATV Xəbər.